Çempionlar Liqasındakı Ajax məğlubiyyətindən sonra Qarabağ azarkeşləri tənqid şiddətini artırdı. Lakin ən böyük zərbəni hədə gənc yaşında olan Nəriman Axundzadə aldı. Sosial şəbəkələrdə insultlar, təhqirlər, adamı var iddiaları dalğalandı. Bütün bunlara səbr edən ailə isə bu dəfə susmadı. Nərimanın atası Əhməd Axundov ürəyini açıb danışdı və sözləri hər kəsi sarsıtdı. Söz deyən insan bir saniyə özünü düşünər. O sözü mənə, övladıma desələr xoşuma gələr, özünə rəva bilmədiyini başqasına demə. Ata ən çox yayılan ittiham, adamı var məsələsinə son nöqtəni qoydu. Onun adamı kimdir? Onun adamı Allahdır. 12 yaşından Bakıda tək qalıb. Mənim ona pul göndərməyə belə imkanım olmayıb. Valideyn qayğısı olmadan böyüyüb. Hardan çıxdı bu adamı var söhbəti? Əhməd Axundov deyir ki, Nəriman Bakıda kirayəsiz, çətin şəraitdə qalıb. Anası uzaqda, qohumlar Lənkəranda. Heç kimin himayəsi olmayıb. Biz kasıb insanlarıq. Nərimanı kiməsə tapşırmağa imkan olub. O, Qurban Qurbanovla qısa söhbətini də açıq şəkildə bölüşür. Qurban müəllim dedi ki, yazılanlara fikir verməsin. Amma mən bir şeyi anlamıram. Niyə bir uşağı bu qədər tapdalayırlar? Komanda uduzub. Niyə günahkar seçirlər? Ata həm də tənqidin normal olduğunu, amma təhqirin yol verilməz olduğunu deyir. Səhvi ola bilər. Meydanda hamı səhv edir. Amma şəxsiyyətə toxunmaq olmaz. Nəriman kimə nə edib? Sonda isə diqqət çəkən bir açıqlama gəlir. Xaricdən təkliflər olub. Mən özüm də istəyirəm getsin. Bəlkə də başqa yerdə daha dəyər verilər. Əhməd Axundov həmçinin oğlunun Qarabağa gəlməsinin arxasında böyük bir zəhmət olduğunu xatırladır. Xəzər Lənkəran dağılanda uşaqları Rəşad Sadıqov apardı. Qarabağda yer yox idi, amma istedadına görə onu saxladılar. Rəşadın böyük əziyyəti var. Bu sözlərdən sonra sosial şəbəkədə vəziyyətin necə dəyişəcəyi maraqla gözlənilir. Azarkeşlər Nərimanı yerdən yerə vurmaqda haqlıdır, yoxsa ona qarşı gərəz var? Fikrinizi yazın. Gənc futbolçularımız barədə ən səmimi, ən real açıqlamaları ilk siz eşitmək istəyirsinizsə, kanala abunə olun.